Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Kanal 13-ün əməkdaşı sərbəst buraxıldı. Washington Post Mehman Hüseynovdan yazdı. Türkiyədə içərisində azərbaycanlıların da olduğu gəmi batdı. Müsavat partiyasının qərargahında aclıq aksiyası davam edir. Bu və digər xəbərlər barədə indi isə daha ətraflı. Kanalımızın əməkdaşı Elçin Rəhəmzadə Yasamal rayon məhkəməsinin qərarı ilə 400 manat cərimə olunaraq sərbəst buraxıldı. Xatırladaq ki, o, dünən Mehman Hüseynova dəstək aksiyasını işıqlandırarkən, peşə fəaliyyətini yerinə yetirərkən polislər tərəfindən saxlanılmışdı. Mən birinci İsmailə təzyiq göstərdilər. Sonra dedilər ki, elə kim var ətrafda jurnalistlərin hamısını apara bölmək. Elmlər Akademiyası üzü tərəfə gedirdi orada. Belə heç bir təzyiq olmadı, ancaq məhkəmə nəzərə almadı ki, biz jurnalistik, yəni ki, yenə də cərimələdilər. İsmailə 20 sutka, Qoşqar adında oğlana 20 sutka, biz də təşkilatçı kimi Metəyə 25 sutka verdilər. Əfriyyət şikayəti verici, çünki mən peşə fəaliyyətinin zamanı həbs olmuşam, verməliyəm yəni. 4 nəfər idi mən biləni, onun ikisi buraxılmışdı, mən və İsmailə saxlanmışdım. Bizi mənlə Orxan adında bir oğlan, bir də Mehdini apardılar 27-ci bölməyə. Orada yaxşı idi şərait, ancaq İsmail qalmışdı həmin yerdə 28-lər. Deyilənə görə kavralitin üstündə yatırlar olar. Orada pis idi şərait, bizdə yaxşı idi. Belə normal idi, münasibətlərim normal idi. Yəni istəyəndə su verirdilər, barə çıxmaq istəyirdi, çıxırdı, sigara çəkmək istəyən icazə verirdilər. Ancaq belə yəni ki, yemək zatı söhbəti yox idi, yəni çay zatı yox idi. Sosial şəbəkələrdə Mehman Hüseynovun müalicə müəssisəsinə köçürüldüyü xəbərləri yayılıb. Məsələyə aydınlıq gətirən vəkil Fuad Ağayev xəbərlərin yalan olduğunu dedi. Yanvarın 6-sında müstəntiqlə əlaqə saxladığını və müstəntiqin Mehman Hüseynovun müalicə müəssisəsinə köçürülmədiyi haqda məlumat verildiyini bildirdi. Dünən sosial şəbəkələrdə dekabrın 26-sından acılıq edən Mehman Hüseynovun səhhətinin ağırlaşdığı üçün Ədliyyə Nazirliyinin müalicə müəssisəsinə köçürülməsi barədə məlumat yayılıb. Penitensiar xidmətdə yayılan məlumatları təkzib edib. Mehman Hüseynovun müalicə müəssisəsinə köçürülməsi üçün heç bir əsas olmadığını, onun su və qida qəbul etdiyini, səhhətində hər hansı problem olmadığını deyib. Həbsdə olan bloger Mehman Hüseynova qarşı 2018-ci ilin dekabrın 26-sında yeni cinayət işi başlanılıb. O, 14 saylı cəza çəkmə müəssisəsinin əməkdaşına xəsarət yetirməkdə ittiham olunur. Bloger ittihamın yalan və böhtan olduğunu bildirib. O, dekabrın 26-sından etiraz olaraq quru aclığa başladığını vəkilləri vasitəsilə bəyan edib. Hazırda bloger su içsə də qida qəbulundan imtina etməkdə davam edir. Mehman Hüseynov 2017-ci il martın 3-də 2 il azadlıqda məhrum edilib. O, Nəsimi rayon polis idarəsinin rəisi Musa Musayevin xüsusi ittiham qaydasında qaldırdığı iddia əsasında cəzalandırılıb. Polisə böhtan atmaqda təqsirli bilinib. Bloger həbsinin sosial şəbəkələrdə yaydığı ifşa edici videolarla bağlı olduğunu bildirib. Amerika Birləşmiş Ştatlarının möhtəbər Washington Post qəzetinin redaksiya heyəti baş məqalədə bloger Mehman Hüseynovun azad edilməsinə çağırıb. Baş məqalədə Azərbaycanda dissidentlər və jurnalistlərə qarşı təqiblər ölkədə 10 jurnalistin həbsdə saxlandığı və 150 siyasi məhbusun olduğu qeyd edilir. Amerika Birləşmiş Ştatlarının möhtəbər Washington Post qəzetinin redaksiya heyəti baş məqalədə bloger Mehman Hüseynovun azad edilməsinə çağırıb. Baş məqalədə Azərbaycanda dissidentlər və jurnalistlərə qarşı təqiblər, ölkədə 10 jurnalistin həbsdə saxlandığı və 150 siyasi məhbusun olduğu qeyd edilir. Washington Post qəzetinin redaksiya heyətinin baş məqaləsini təqdim edirik. Mehman Hüseynov Azərbaycan hakimiyyəti haqqında narahatlıq doğuran həqiqətlər, o cümlədən rəsmilər arasında korrupsiya və polis qədarlığını üzə çıxarmış bloger, mətbuat azadlığı fəalı və jurnalisti. O, 2 ilə yaxındır saxta ittihamla həbs edilib. Onun həbs müddətinin bitməsi yaxınlaşdıqca, Azərbaycanın polis dövləti onu 5 ildən 7 ilə qədər həbsdə saxlamaq üçün ona qarşı saxtalaşdırılmış yeni ittihamlar irəli sürüb. Cənab Hüseynov buna etiraz olaraq aclıq elan edib. O, azad edilməlidir və parodiyaya son qoyulmalıdır. Cənab Hüseynov Azərbaycan hakimiyyətini məsul tutmaq üçün Facebook və YouTube platformalarından effektiv şəkildə istifadə edirdi.
O araşdırmaları və ifşa edici materiallar arasında 2016-cı ilin sonlarında nümayiş etdirdiyi video sujetlərdə ayda azərbaycanlıların iqtisadi vəziyyətinin ağır olduğu halda hökumət məmurlarının özlərinə dəbdəbəli saraylar tikdirdiyini göstərmişdi. O, 2017-ci il yanvarın 9-unda həbs edilib və Jurnalistlərin Müdafiə Komitəsinə əsasən növbəti gün hakimə polis tərəfindən döyüldüyünü, onun başına plastik torba keçirildiyini və elektroşok verildiyini deyib. Xanım İsmailova məhkəmədən çıxanda onun üzündə qançır olduğunu və köynəyinin qana bulandığını bildirib. Hakimin qərar çıxartdığı kimi ona qarşı rəftarın təhqiqi əvəzinə cənab Hüseynov onun qeyri-insani rəftara məruz qaldığı eyni polis bölməsinin iddiası əsasında diffamasiya ittihamı ilə məhkum edildi. Ona 2 il həbs cəzası verildi. O, 2017-ci il martın 3-dən həbsdədir. Washington Post məqaləsinə Azərbaycandan cavab özünü çox gözlətməyib. Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin üzvü Sahib Əliyev Washington Post-da Azərbaycanın hədəfə alındığı növbəti yazıya münasibət bildirib. Hətta sual belə ünvanlayıb, həmin yazını olduğu kimi təqdim edirik. Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin üzvü Sahib Əliyev Washington Post-da Azərbaycanın hədəfə alındığı növbəti yazıya münasibət bildirib. Həmin yazıyı olduğu kimi sizə təqdim edirik. Washington Post-da yenə ölkəmizin hədəfə alındığı növbəti yazı dərc edilib. Bu qəzet bildirir ki, bizdə hazırda 10 jurnalist həbsdədir, sadəcə 2 sual vermək istərdim və ilk baxışda elə təsir bağışlamasa da hər ikisi ritorik olacaq. Birinci sualım budur ki, əgər 10 nəfər ingilis dilini mükəmməl bilsəydilər, onlardan hər hansı birini Washington Post-da yaxud da qərbdəki başqa bir media qurumlarında jurnalist kimi çalışmağa qoyardılarmı və fəaliyyətlərini jurnalistika sayardılarmı? İkinci sualımsa budur ki, Washington Post nədən öz köşə yazıları, həm də bu qəzetlərin səhifələrində dərc etdirdiyi yazılarına görə tikə-tikə doğranan Cəmal Qaşıqçını qoyub, jurnalistikanın jısından belə anlayışı olmayan Mehman Hüseynov və digərləri üçün göz yaşı axıdır. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Müvəkkilinin Milli Preventiv qrupunun üzvləri Ədliyyə Nazirliyi Penitensiar Xidmətinin Bakı İstintaq Təcrizxanasına baş çəkiblər. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Müvəkkilinin Milli Preventiv qrupunun üzvləri Ədliyyə Nazirliyi Penitensiar Xidmətinin Bakı İstintaq Təcrizxanasına baş çəkmə həyata keçiriblər. MDB-nin işgəncə və digər qəddar, qeyri-insani və ləyaqəti alçaldan rəftar və ya cəza əleyhinə konvensiyasının fakultativ protokolu və insan hüquqları üzrə müvəkkil haqqında Konstitusiya qanununun tələbləri əsasında təşkil olunmuş baş çəkmə zamanı saxlanma şəraitinin və rəftar məsələlərinin araşdırılması ilə bağlı həmin müəssisədə saxlanılan təqsirləndirilən şəxslər fərdi qaydada qəbul olunub. Hüquqlarının təmin olunması vəziyyəti müraciətləri araşdırılıb. Milli Preventiv qrupunun rəhbəri və həkim üzvünün də iştirak etdiyi baş çəkmə çərçivəsində bu müəssisədə saxlanılan Mehman Hüseynov da konfidensial qaydada qəbul olunduğu, müraciətinin dinlənildiyi, qida qəbul etməsi və sağlamlıq durumu ilə bağlı vəziyyəti özünün iştirakı ilə müəssisənin həkimi dəvət olunmaqla yerində araşdırıldığı deyilir. Baş çəkmə çərçivəsində Mehman Hüseynovun ombudsmanı ünvaladığı yazılı müraciəti baxılması üçün Baş Prokurorluğa göndərilib. İqtisadçı Qubad İbadoğlu öz Facebook hesabında daha bir maraqlı fakt paylaşıb. İqtisadçının dediyinə görə, Azərbaycanda gözlənilən pensiya müddəti 7,5 ildir. Bu göstərici əsasən MDB məkanında yalnız Tacikistan bizdən geri qalır. Azərbaycanda gözlənilən pensiya müddəti 7,5 ildir. Bu göstəriciyə görə MDB məkanında yalnız Tacikistan bizdən geri qalır. Bunu Facebook sosial şəbəkəsindəki profilində iqtisadçı Qubad İbadoğlu yazıb. O bildirib ki, Azərbaycanda problem yalnız pensiya yaşına çatmadan əhalinin 30%-dən çoxunun vəfat etməsi deyil, həm də pensiyaya çıxandan sonra gözlənilən pensiya müddətinin az olması ilə bağlıdır. Bu göstərici Azərbaycanda 7,5 ildir, MDB məkanında yalnız Tacikistan bizdən geri qalır, Belarus isə
14 pillə irəlidə gedir. Gözlənilən pensiya ödənişi müddəti İsveçrədə 18 il, Yaponiyada 17 il, Fransada isə 16 ildir deyə Qubadi Bağdoğlu öz hesabında yazıb. Bloger Mehman Hüseynova və bütün siyasi məhbuslara azadlıq tələbi ilə Müsavat Partiyasının qərargahında başladılan aclıq aksiyası davam edir. Bloger Mehman Hüseynova və bütün siyasi məhbuslara azadlıq tələbi ilə Müsavat Partiyasının qərargahında başladılan aclıq aksiyası davam edir. Müsavatın divan üzvü Tofiq Yaqublu artıq 4 gündür ki, aclığı davam etdirir. Dünən yanvarın 6-sından aksiyaya daha 3 nəfər ictimai fəal və AXÇP-nin üzvü Fatimə Mövlanlı, Müsavat Sumqayıt Şəhər Təşkilatının sədri Elşad İsrafilov və AXÇP üzvü Yaşar Pərazi qoşulublar. Bugün yanvarın 7-sində Fuad Rəhimli, Lela Babayeva və Tofiq Məmmədov aksiyaya qatılıblar. Tofiq Yaqublu bildirib ki, aksiyanın məqsədi Azərbaycanda qanunların işləməsi, xüsusilə bloger Mehman Hüseynov və başqa siyasi məhbusların azad edilməsinə nail olmaqdır. Stat, biz çalışırıq ki, bütün demokratik vasitələrdən istifadə edək. Necə alınacaq, bu gələcəyin işidir. Mən Müsavat Partiyasının üzvü kimi təşkilatımızın xəttinə uyğun mübarizə aparıram. Statın sonu. Professor Adil Qeybullayev aclıq edənləri ziyarət edərkən deyib ki, mütləq mütəmadi olaraq su qəbul edilməlidir. Aksiya tibbi qaydaya uyğun aparılmalıdır. İndi qrip yayıldığından onları ziyarət edənlər bunu nəzərə almalıdır, deyə professor bildirib. Türkiyə və Rusiya prezidentləri Rəcəb Tayyip Ərdoğan və Vladimir Putin yanvarda Moskvada görüşəcək. Bu barədə Anadolu Agentliyi məlumat yayıb. Məlumata görə, iki ölkə liderləri geniş məsələlər spektrini, eləcə də Suriyadakı vəziyyət və Ankaranın Moskvadan S-400 Zenit raket kompleksləri alması ilə bağlı müqaviləni müzakirə edəcəklər. Agentlik ötən il Ərdoğan və Putin arasında 7 şəxsi görüşün və 18 telefon danışığın olduğunu xatırladıb. Türkiyənin Samsun bölgəsində azərbaycanlıların da olduğu gəminin qəzaya uğraması nəticəsində ölənlərin sayı 6 nəfərə çatıb. Bununla bağlı Samsun valisi Osman Kaymak məlumat verib. Türkiyənin Samsun bölgəsində azərbaycanlıların da olduğu gəmi batıb, ölənlərin sayı 6 nəfərə çatıb. Bununla bağlı Samsun valisi Osman Kaymak məlumat verib. O deyib ki, hadisə zamanı xilas edilən 7 nəfərdən 4-ünün yaxınlıqdakı xəstəxanalarda müalicəsi davam etdirilir. Xilas edilənlər arasında azərbaycanlıların olub-olmaması ilə bağlı məlumat yoxdur. Samsunda batan Panama bayrağı altında üzən gəmi ilə bağlı yeni məlumatlar üzə çıxıb. 1978-ci ildə inşa edilən 113 metrlik Volga Balt 214 adlı gəmi kömür ilə yüklü olub və hadisə zamanı iki yerə bölünüb. Bundan başqa gəmidə olan 13 nəfərin şəxsiyyəti məlum olub, onlardan ikisi azərbaycanlıdır. Bunlar 1972-ci il təvəllüdlü gəmi kapitanı İsmailov Turbat və 1978-ci il təvəllüdlü kapitan köməkçisi İbrahimov Məmmədəlidir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidilə. Sağ olun.